Hər kəs hamı Səman Abdullah bu gün sizə Dark Dove haqqında təhlil edəcəm. Proyekt nədir, nədir, dinləşir, hamısı haqqında məlumat edəcəm. Daha çox təzə proyektlərin gəlməlisə yorum atıraq bunu bildirə bilərsiniz dostlar. Proyekt haqqında bütün detayları videodan əldə edə bilərsiniz. İndi isə keçək detaylı incələməyə. Dark Dove-un özünün loqosu var dostlar. Proyektdə hardasa bir həftədən çoxdur mən araşdırıram dostlar. Adminlər aramızda sözlər gedir. Adminlər həqiqətən proyektin üzərində dururlar. Artıq oyunları vəsərə çıxıb hər şeyi bir-bir incələyəcəyik dostlar. Oyunları indirmək vəsərə göstərəcəm bu videoya. Video üçün dostlar burada gördüyünüz kimi launch Aprelin 8 oldu, 4 oldu dostlar 800 TC'de. Contract Ades Ownership tərəfindən olunub. Bu da gördüyünüz kimi bundan partnershiplər var. Burada almaq üçün dostlar Bankisaftdan istifadə edə bilərik. Bankisafta daxil olduğunda bizə bir kontakt adresini verir. İstəsək daxil olub buradan ala bilər dostlar. DAO tokenim gördüyünüz kimi. İstəməsək dostlar daxil olub Pucoin ilə almaq bilərsiniz. Pucoin ilə qrafiklə baxıb həm də ala bilər dostlar. Bu bizim üçün çox rahatdır. Mən MetaMask hesabımı indi bağlayacağam burada dostlar sizin gözünüzün qarşısında və bu tokenin bütün qiymətləri haqqında məlumatlara baxa biləcəyik. Daxil olan bura bağlanma sonra MetaMask hesabımı gördüyünüz kimi daha sonra gətirəm kontakt adresimi də buraya yapışdıram dostlar. Kontakt adresini açıqlamasına qoyacağam götürə bilərsiniz. Burada gördüyünüz kimi DAO tokenin bizim qarşımıza açılır. Token olaraq 2241 min dolar market cap var dostlar. Mənim hədəfim 1 milyon dollardır hardasa. 33 min dolar içəridə likvid var dostlar. Burada gördüyünüz kimi düşdükdən sonra aldıqdan sonra düşüb. Bu ön satışda satanlarla bağlı dostlar. Ön satışda satanlar əminəm ki peşman olub geri qayıdacaqlar dostlar. Burada ən son alım satımları vəsələ görə bilərsiniz dostlar. Bu 24 saatlik qrafikdir. Biz bu qrafiki dəyişdirə bilərik dostlar. Burada gördüyünüz kimi 1 günlük, 5 günlük, 15 dəqiqəlik qrafikə baxmaq daha zərifdir. Yəni qrafiklər belə şəkildə dostlar. Daxil olub biz də incələyə bilərsiniz bütün qrafikləri. Mən artıq buradan çıxa bilərəm dostlar. Bunların daxil olub staking bölməsini izləyə bilərəm. Staking.net-dən dostlar. Bunları necə staking edəyim onları onu göstərəcəm. Apun səhifəsini isə niyə açım dostlar? Bir dəqiqə bu səhifədən bir daha daxil olaraq. Burada gördüyünüz kimi bizə deyir ki, səhifə açmır. Çünki dostlar bu səhifə yaxın gələcəkdə açılacaq. Hələ staking-lər neçə faiz olacaqlar, nə olacaqlar məsələ planlayırlar. Bunları tam olaraq planladıqdan sonra açılacaq gördüyünüz kimi eyni bir şeydir. Yəni gözləyin dostlar yaxın gələcəkdə bunu açılacaq. Buradan 3 nöqtəyə baxıb bütün hər şey haqqında məlumat ala bilərsiniz. Oyuna staking et, roadmap, white paper vəsələ. Biz indi daxil olub bütün web saytların hər şeyini incələdik dostlar. Burada gördüyünüz kimi bu oyunların link videosunda açılma qismini qoyacağam axırda. Burada aşağı indi dostlar web saytın belə bir dizaynı var. Bunlarla bir yerdir DAO tokenlə aya doğru getmək. Burada gördüyünüz kimi bunların oyunlar haqqında məlumatlar var. Bunlar haqqında ümumiyyətlə bir yazılar var. Gördüyünüz kimi arxa planda oyunun belə bir videosu var. Oyun haqqında məlumat almaq üçün nə edə bilərik? Biz burada oyunda dostlar oyunu oynamaq üçün bizim əlimizdə DAO tokenin ehtiyacımız var. DAO token dostlar 1 Mart'da keçən oyundur. Dostlar burada özümüzə koloniyalar və sərə quracağıq, özümüzə bazalar quracağıq. Bu bazalar dostlar rəqiblərlə döyüşəcəyik, bəzi canavarlar olacaq. PUBG Mobile-də kimi dostlar hər dəfə yeniliklər gətirəcək bu oyunun özü və oyunu dünyanın bir nömrəli standartlara gətirib çıxartmağa çalışacaq. Oyunun kompüterlə oynanmağa bir avantaj dostlar, amma 2023-cü ildə öz nəhlərin görə token həm iOS-da həm də Android-də bunların öz oyunları çıxacaq dostlar. Oyunların bazara biliklərə qədər inkişaf edəcəklər. Bütün oyunçular 2022-ci ildə qutarmağı gözləyir kompüter olaraq, amma PC olaraq, yəni telefon olaraq da yaxın gələcəkdə başlayacaq. Burada tokeni almaq üçün göstərə bilər. Burada gördüyünüz kimi artıq indi reallıq və blockchain texnologiyası var. Oyunu bacardığı qədər 3D-yə uyğunlaşdırıb ən real şəkildə izləyicilərin qarşısına çıxartmaq istəyirlər dostlar. Burada AI deyilən bir proqramlaşdırma dilindən istifadə edirlər dostlar. Bu bizim çox işimizə yaramayacaq, amma əgər proqramlaşdırma dilini vəsələ bilənlər varsa, həqiqətən AI-nin nə qədər vacib və önəmli olduğunu özləri anlayacaqlar. Burada blockchain texnologiyası haqqında məlumat edib dostlar. Bunların blockchain texnologiyası ən az fiyə və ən sürətli işlərə əsaslanır dostlar. Bunların EIP-771-dən istifadə edirlər. Buradakı ən başlıcalarından gələn bir şeydir dostlar. BSC smart chain-in ən yaxşı smart kontraktlarından biridir. Burada gördüyünüz kimi layihə haqqında digər məlumatlar almaq üçün bütün sosial media hesablarını veriblər dostlar. Biz bunları geri qayıdacağıq. Aşağı enirəm. Burada gördüyünüz kimi ERL stake insight var dostlar. Gördüyünüz kimi VOT.js mən nə görə bilərəm dostlar? Burada bizə tokenləri, yəni videoları göstərib. Daxil olub bu şəkilləri vəsəri yaxından incələyə bilərsiniz. Gördüyünüz kimi coin investor belə-belə videolar və şeylər var. Burada gördüyünüz kimi videonu oynada bilərsiniz. Belə bir videodur dostlar. Videonu daxil olub özünüz incələmə yaddan çıxartmayın. İndi mən bu videonu burada incələməyəcəm. Telif vəsəri almamaq üçün dostlar. Burada belə bir videolar vəsəri və daxil olub özünüz hamısını incələyə bilərsiniz. Burada Dark Cloud ekosistemi haqqında məlumat verib dostlar. Ekosistemdə Venus olacaq dostlar, digər bütün planetlərə burada baxa bilərsiniz. Bu planetlərin məlumatları var, neçə yaşdan ibarətdir, nədir, nə deyildir, məlumat ola bilərsiniz. Burada geri gedə bilərsiniz, bütün öz bizim yer kürəmiz vəsələ var dostlar. Burada Venusdur, bir dəfə üzərinə tıkladıqda bizim qarşımıza açılan
Merkür vesaire de yaxılı benzemesi. Burada Dark Tower Squad var dostlar. Burada hansı döyüşçüler ve hansı döyüş komandalarını istifadə edib görə bilərsiniz. Vizyonları var dostlar. İleri getirdik. Bundan emailini görə bilərsiniz. Belə bir şəkildə bu insandır. Bunu belə bir yəni, robotdur. Biz robotlarla döyüşə biləcəyik. Yəni web sayt tasarım məsələ hər şey mükəmməl səviyyədə. Daxil olub özünüzü incələməyi yaddan çıxartmayın. Oyunları da dostlar özüm təxmin edə bilmərəm. İndi mən sizin gözünüzün qarşısında yükləyəcəm. Burada bunların altında problem olacaq. Siz teknik gündəlik yəni illik 10.000 yəni faizə qədər verəcək. Dostlar burada 10.000 faiz 100x deməkdir. 100 dollar qoyub 10.000 dollar götürmək şansımız kimi bir şey var. Burada NFT-lər var. Dostlar bunlar robot NFT-lər olacaq xüsusi ki, hər hansı epic NFT-lər ən güclü robotlar olacaq dostlar. Onlara qarşı həmin mövzu döyüşməyimizə. Burada marketing, listing games və s. digər platformalar dostlar, advertising və promotionlar və s. Burada kontrakt haqqında məlumat ilə Pink Thread-i onaylanan partnerlə və s. keçirib develop olunub smart contract və s. daxil olub incələməyi yaddan çıxartmayın. Burada Pancake-dan almaq üçün bir daha link qoyublar. Aşağıda token detalları var dostlar. Market cap 1 milyondan aşağı 10% buy-by-side fee var dostlar. Burada market cap 1.1 ve 5 milyon arasında 9% buy ve sell var dostlar. Market cap 10 milyon 30 milyon arasında 6% almak ve satmak için ve belə sizlər burada gördüyünüz kimi bütün məlumatlar verilir. Özləri avtomatik olaraq hamısını bir-bir dəyişəcəklər. Daxil olub yaddan izləməyi yaddan çıxartmayın. Bu dəqiqə ki dostlar bizə hamısı haqqında məlumat olub. Bu dəqiqə 10% dostlar. 10% 3% marketingə, 2% pay to earn, 1% reflection, 2% liquid pool, 1% command və 1% div wallet-ə gedir. Burada gəncin digər məlumatlar var. Necə sata bilərik, necə ala bilərik, nədir detallar dostlar, antidotun 0.5% və s. var. Bunlar həqiqətən çox böyükdür. Bu liquid delta kütləliyini görə bilərsiniz dostlar. Burada hər şey öz standart vəziyyətində ən yaxşı vəzifədə onaylarım. Yəni B20 BSD-də çıxarıldığı deyir. Aşağı yəni bunların white paper-ini Donald'a bindirə bilər dostlar. White paper-ini yeni səhifədə açsa bilərik. Burada gördüyünüz kimi bu white paper burada açsa bilər. Route map-lərini incələ bilər dostlar aşağı yenilikdə. Route map bizə web saytı yaradılıb white paper gibi bir NFT tokenlənib daha sonra listing olunub coin merch və coin gang kodu. Daha sonra marketing işi ilk işi çetip dostlar. Burada yani ETRC ile çörp olacak. Amazon'da Patreon live olacak. Bannerler olacak. Artıklar, YouTube revirleri, Alpa Game, Reflex olacak. Yani PC diyecekler dostlar buna. Staking olacak. 40.000 IP olacak dostlar. 40.000 IP ile staking işlerine başlanacak. Burada white paper'ını inceleyebilirsiniz dostlar. White paper'ler gördüğünüz gibi 14 sayfadan ibarətdir. Daha kısa ve daha geniş məlumat. Yani daha kısa ve yığılacağım ama daha etraflı məlumatlar var dostlar. En sadə məlumatları buradan əldə edə bilərsiniz. Buradan çıxıb dostlar bunların dördüncünü incələyə bilərəm. Yəni belə 5-6 var dostlar. Burada gördüyünüz kimi PS 6-da nə olacaq? PS 6-da artıq da PC-də online local game event olacaq və broad game extend olacaq. Burada influencerlar, partnerlər hamısı bir-bir gəlməyə davam edəcək. Burada sosial media hesablarını bir daha incələyə bilər dostlar. Daxil olun bunların Twitter hesablarına. Twitter hesablarına daxil olduq. Gördüyünüz kimi qarşıma belə bir səhifə açılıb. Bunların profili 1339 nəfər takipçiləri və follow atıram dostlar bunların takiplerine. Aşağı gelen böyle bir poster var. En sonlara biggest context var dostlar. Gördüğünüz gibi bunlar 24 saatte 2BNB paylaşırlar. Yani 2BNB az değil dostlar. 2BNB eğer burada iştirak etsiniz, 2BNB'ni alabilirsiniz buradaki sayede. Burada ne edilir? Like atacak dostlar. En son postlarını erteleyecek ve 3 tane dostumuzu etiketleyecek. Gördüğünüz gibi dostlarınız vesaire etiketlemeyi yadından çıxartmayın. Buradaki yorumlara da bir-bir baxıp beğenebilirsiniz. Buradan çıxabilirim artık bunların Telegram sayfalarına daxil olacağım dostlar. Telegram sayfalarına daxil olduqda bunlar Dark Dog'da Telegram sayfasına daxil oldum. Gördüyünüz kimi artık bunlara daxil olunan belə İndi gələn kimi bir çapda verir, mənə belə bir çapda verir. Daxil olun, bunu onaylayıram dostlar. Və rahat bir şəkildə burada girdim. Burada gördüyünüz kimi YouTube, GameDM, bütün hamısı haqqında məlumatlar var. Teknik bölməsinə daxil olub, buradan incələyə bilərik. Burada bizə bir video verir dostlar. Bu videonu mən videonun sonuna qoyacağım. Girib oradan izləməyi yaddan çıxartmayın özünüz. Burada ən son pinləri və s. də girib izləyə bilərsiniz. Ümumiyyətlə, hər şey çox möhtəşəm səviyyədə idarə olunur. Hər şey ən yaxşı səviyyədə düzəlib dostlar. Burada Shilling Army deyə bir bölmə var. Daxil olub bu Shilling Army-də iştirak edə bilərsiniz dostlar. Burada gördüyünüz kimi yəni bir base ən yaxşı 70 dollar, ikinciyə 40 dollar və üçüncüyə dostlar 20 dollar hədiyyə verirlər. Siz də daxil olub bu hədiyyələrdən yararlana bilərsiniz rahat bir şəkildə. Artıq burada nə çıxa bilərəm dostlar? Bunların artıq mən oyunları necə yükləmək olur onu göstərəm dostlar. Daxil olun bunların veb saytinə ən yuxarı qalxıram dostlar. Gördüyünüz kimi
gördüğünüz için daxil olub və burada əsas səhifələrdən birini seçilməsi. Mən bu əsas səhifəyə seçirəm. Daha sonra save-ə tıklayıram. Dostlar gördüyünüz kimi artıq rahat bir şəkildə bunların oyunu yüklənir dostlar. 22 dəqiqə ərzində bu oyun mənim hesabıma yüklənəcək. Siz də daxil olub buradan bu oyunu yükləyib və oynaya bilərsiniz dostlar rahat bir şəkildə. Yəni siz mən də daxil olub oynayın dostlar. Telegram səhifəmdə və Twitter səhifələrimdə daxil olub bu oyunu oynayıb canlı yayınlarını atacağam dostlar. Siz də daxil ola bilərsiniz. Mənim canlı yayınlarımı izləyə bilərsiniz. Bəlkə bir yerdə oynaya bilərik, döyüşə bilərik. Möhtəşəm hər şey olacaq dostlar. Burada da gördüyünüz kimi Dark Dawn'un Elementary Activation'lar var. Daxil olub buradan Elementary Activation'ı izləyə bilərsiniz. Üzərinə bir dəfə tıkladı biz yeni səhifə atır. Burada Dawn'un kontrast edilsə çıxır gördüyünüz kimi Biopunk Swap var dostlar. Yəni möhtəşəm səviyyədə bunu yaradıblar. Bugün bu qədər. Kanalıma abunə olmağı, videonu bəyənməyi, daha çox təzə proyektdən gəlməyinizə yorum ataraq bilməyə bilirməyi yerdən çıxartmayın. Gəldiyə video görüşünə. Sağ olun, sağ olun, sağ olun.